Salam dəyərli müştərilərimiz, bu günləri Binə qəsəbəsi, Binə Ünvermağda mərkəzi yolla 100 metr məsafədə sizə 2 sotun içində 3 otaqlı ev təqdim edirik. Dəyərli müştərilərimiz, gördüyünüz kimi həyətinə də maşın daxil olur, əlavə geniş yeri də var, meyvə ağacları da var. Dəyərli müştərilərimiz, evimizin kommunallarından qaz, işıq, sudur, hamısı qaydasındadır. Daxil olaq, evimizin içi ilə tanış olaq. Evimizin badvalıdır gördüyünüz kimi dəyərli müştərilərimiz. Bax badvalıda çəkirəm, baxın. Keçək evimizin içi ilə tanış olaq. 5 daş kürsüdədir dəyərli müştərilərimiz. Evimizin müəyyən əşyaları evdə qalacaq. Bax girişdə sağda hamam sanitar qovşağıdır. Gördüyünüz kimi aksesuarları hazır vəziyyətdə. Daxil olduq, belə bir gözəl bir zaldır. Studiya, mətbəx. Dəyərli müştərilərimiz, gördüyünüz kimi çox səliqəli vəziyyətdədir. Əşyaların çoxu qalacaq dəyərli müştərilərimiz. Bu evimizin bir yataq otağıdır. Gördüyünüz kimi şəxsi tikili evdir. Bu evimizin ikinci yataq otağıdır dəyərli müştərilərimiz. Ünvanımız yenə deyirəm, Binə qəsəbəsi, Binə Ünvermağın yanındadır. Mərkəzi yolundan 100 metr məsafədə. Qiymət 55 mindir. Reallıq olsa qiymətdə cüzi də olsa endirim olacaq. Allah alana da, satana da xeyir versin. Kondisionerinə kimi var dəyərli müştərilərimiz.